Çok mübariz, bahar əsrətlə qaran köynə yuvar
Çalıdım dararam kırmızı kanla uçamam Bu çalıdım dararam kırmızı kanla uçamam Yazmışam adımı şahaldatla qara köyünə yuva Yazmışam adımı şahaldatla qara köyünə yuva Nazaret doyma diqqatla qara köyünə yuva Durma adidim qalımı yaçınan Durma adidim qalımı açınan Yani ki kuvvet inə Duş ilə diqqət inə Duşə gəl dinəyə vur əlləri Duşə gəl dinəyə vur əlləri Biz bu yol ilə ona həm ağlarım Dinəmizi dağlarım Səs veririk yani Hüseyin ahinə Kərbəbələ şahinə Ağəmin almağinə Sənə ahinə Çünki töküblər ağamın qanını İtirəti daha dədəyir Ya Hüseyn, va Hüseyn Ya Hüseyn, va Hüseyn Can ilə canan dədəyir Ya Hüseyn, va Hüseyn Cismindəki can dədəyir Ya Hüseyn, va Hüseyn Ol Şəhim Ardan dədəyir Ya Hüseyn, va Hüseyn Ol Şəhim Ardan dədəyir Həmçinin ötmüş analar başına Açma xanımlar qaq Açma xanımlar başını qafilə Tökmə o zəhra gözünün yaşını Yoxdur sənin dinidə bir qeyrətin Qeyrəti əysiyyətin İndi bütün cümlə xanımlar sənə Lənəti min min deyil Azəriyə dəvətimiz var bizim Namusumuz, qiriyyətimiz var bizim Osman'ım var.